Kim unuttu? Bende de bitti. Oyun. Benim var oyun. Oyun açtı. Bende var. O deşiği oyun. Ay, son aferin sana Aylin. Oyun, biri var ki oynadığımız oyundu. Bir de var ki mesela neyse içine oymak mənasında, vurğusu dəyişməklə mənasında. Amma qatar, suyu qatar. Bir de var ki suyu qatar. Suyu xəmirə qatar. Bir de var ki müəllimə dedim. Orada sen dediğin orada sözün kökündə ay sol bəli. Orada sen dediğin kökü fərqlidir. Qat sözündən qatar. Qeyri qəti gələcək zaman kimi düşünmüşsən. Oyunlara oy hara. Yaxşı, növbəti sinə keçək.